Hər vaxtınız xeyir olsun. Satışa yeni bir şəxsi tikili həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 2 mərtəbə 4 otaqdan ibarətdir. Şəxsi özünə tikilmiş evdir. Sənəd həm evin, həm torpağın kupçasıdır. Yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir. Ayda Parkın arxa hissəsidir. Nihat Marketə və Vişnovka yoluna yaxın məsafədədir. Həyətə girişdə sol tərəfdə sanitar qovşağı da var. Qeyd etdiyim kimi şəxsi özünə tikilmiş evdir. 2 eyvanı var. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Sol tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Qazı, suyu, işığı daimidir. İstilik sistemi də kombidir. Həyətə də bir maşın rahatlıqla daxil olur. Burada yay mətbəxi. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Qonaq otağı. Və birinci mərtəbədə sağ tərəfdə mətbəx yerləşir. Mətbəxi sonda çəkiliş edəcəyik. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizi. Dəhlizdən də otaqlara paylanılır. Bir otaq. Bu yataq otağın daxilində də qardırobu da var. Və solda ikinci otaq. Və üçüncü yataq otağı. Bu yataq otağından da eyvana çıxışı var. Və burada da ikinci mərtəbəyə aid hamam və sanitar qovşaq. Və sağ tərəfdə isə mətbəx. Satış zamanı da mətbəx mebeli evdə qalacaq. Ev yerləşir Xəzər rayon Buzovna qəsəbəsində, 2 sot yarım torpaq sahəsində, 2 mərtəbə 4 otaq həyət evidir. Sənəd həm evin, həm torpağındır, şəxsi tikilidir. Qiyməti 225 min manat. Qiyməti yenidən qeyd edim, 225 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.